Ərəblər Azərbaycana ümumiyyətlə niyə görə gəlir, nəyə görə gəlir, yəni nə üçün gəlir? Nəm valla, istirahət eləməyə görə gəldi. Ciddi. İstirahət nədən ibarətdir? İstirahət gəzmək. Tək gəzmək. Sonra nə bilim, ailəsindən gələn kim olur? Ailəsiz gələnlər? Ailəsiz gələndən də məlumdur da nəyə görə gəlir. Məlum, yəni mən məlum deyil məsələn. Nədir mən? Bəsdir də. Nə bilim, nəyə gəlir? Yəni qız tutmağa gəlir, o boy deyil. Qız tutmağa yoxsa hazır elə? Elə bir şey deyəsən. Danışdın. Nə danışdın, mən bütün sosial medialar içində bir haber eləcəksəm. Ha, demək, ərəblər niyə gəlir də bura? Nəyə görə gəlir? Daha azad danışdın. Bilmirəm. Pul xərcləməyə. Pul xərcləməyə, o da ola bilər. O da ola bilər. Təkilər doyuz durmağa. Nəm, məsələ, belə deyək də, ola bilər Ərəbistanda mango olmasın, fly olmasın, magnons olmasın. Onu bəlkə də hara gedirik, gəlirik, görürük, çıxırlar qabırlar. Sırf magnons olsa, yeməyə görə gəlirik. Yox, yeməyə görə yox da. Yeməyə. Yeməyə görə də deməkdə, belə deyək də, yəni. Niyə Ərəb adı gələndə gülməyə, gülür cəmal, yəni? Gülüş nədən yaranır, yəni? Qan kimi hər yeri basıblar ona görə. Xanımlara görə yiyib içib əyləməyə, pul dağıtmağa başqa. Bir də bizim Azərbaycan xanımlarımıza baxmağa. Məsələn. Tək baxmağa? Baxmağa yox, başqa şeylər də var. Açıq fikirli olsaq, bəzi xanımlarımız var ki, artıq Azərbaycanın adını pisə doğru yönəldirlər. Həmin xanımlara görə gəliblər məhz. Açıq fikirli olsaq. Yəni, onlar Bakıya gələndə demiyorlar ki, özlərin belə şey hesab edirlər də, necə deyirlər. İstədiyi şey, hər cür istədiyi şeyləri eləyə bilirlər burada, yəni ki. Məsələn, çox bu sosial şəbəkələrdə var. Məsələn, xanımlar narazılığına səbəb olur ki, məsələn, ərəblər onlara söz atır, nə bilim. Sizə qarşı olubmu belə? Olub, olub. Söz də atıblar, tanışlı olmaq istəyiblər. Hello hətta deyiblər, başa düşməmişik onların dillərini, yəni başa düşsək belə, yox, başa düşməmişik, başa düşsək belə də yenə tanış olmalıq, çünki onlar ümumiyyətlə bilir də, yəni niyyətləri nədir. Ətraf mühitdən yəni söz atıblar onlar, amma insan sadəcə olaraq öz adını qorumaq üçün sakit durur, heç nə demir. Amma olub bizdə də olub belə bir şey. Bələ, söz atıblar, çox pis atıblar özlə. Bəs buna münasibətiniz necə olur? Heç nə, öldürmək istəmişəm. Öldürmək istəmişəm. Alınır? Yox, təbii ki, öz tərbiyəmi qorumuşam. Eşitməm əzikdən gəlib getmişəm. Yəqin ki, istirahət mərkəzindən də. Başqanın. Ancaq istirahət mənim. İstirahət deyərkən nələr yəni? Yəni, bizim bölgələrimizi, ən çox da dağlıq, meşəlik, turizm məkanlarımızı, gözəl cənnət gülşərimizi gəzmək üçün. Ola bilər ki, digər tərəfdən biznes sahəsinə görə, burada daha gözəl biznes qurmaq üçün olar onlar üçün. He likes Azerbaijan people. It's wow. Good. Good. What's the beautiful side of Azerbaijan? Qəbələ. Yeah. Mountain. I mean, especially what you like? People. People, yeah? Yeah. Great. Thank you. Yalla baba baş. Xəlas, bax. Bax. Hədi. Bəs bizim bu Azerbaycanlılar yəni, ən çox da bu, belə deyək, kişilər. Belə halları görəndə nə reaksiya verirlər? Bizim kişilər... Əlbəttə ki, hirslənən ola bilər də yəqin. Mən görməmişəm, amma Azərbaycan kişisindən gedir söhbət. Hirslənənlər də yəqin. Amma elələri var ki, heç vecinə deyirin, deyir, mənə neymə lazım. Yəni, elə bir ki, olan evində heç anası, bacısı yəni, yoxdur. Deyir, vecimə deyirəm, qatılır. Sənə neymə lazım? Və yaxud biri yəni, gəl gedək məsəl üçün köməklə ayıbdır, məsəl üçün bizim millətin qızına söz atırlar. Digəri yanındakı olub deyir ki, məsəl üçün, neymə lazım, az neyvə lazım, neyə özümüzü davaya salırıq. Yəni, belələri də var. Budağın nə fəra? Budağın nə fəra? Budağın nə fəra? Yəni, biri ərəb də bu ərəb keçdi. Gördüyünüz bu da bir nümunə. Gördüyünüz kimi. Düzdür, Azərbaycan üçün çox böyük bir uğurdur ki, məsələn, turistlərin bura axınışı Azərbaycanımız üçün yaxşıdır, ön plandadır. Turistlər anlayırıq, turizmin inkişafı olmalıdır. Və niyə məhz ərəblər? Ərəblər daha çox alıb, çünki yenə də deyirəm, bəzi xanımlardan da olayı ola bilər. Həm də, çünki onlarda yaxşı pul var axı. Bizim restoranlarda, kafelərdə otururlar, yaxşı pul xərcləyirlər. Bizim də milləti o lazımdır da. Bizim də kafelərə, restoranlara o lazımdır. Onlar əməli başı pul dağıdılar bizim ölkədə.
aydın məsələdir ki, turizm məqsədi ilə gəlib, turizmin müxtəlif imkanlarından istifadə edirlər. Yəni, əsasən də vizanın asanlaşması onları kömək eləyir ki, istədikləri imkanları burada tapsınlar. Qardaşım, gəlin səmimi olaq da, ərəblər Azərbaycana nəyə görə gəlir? Əlaqsız da Bakı və Tarqovda gördüyünüz ərəblər və sosial şəbəkələrdə ən çox da narazılıq var o ərəblər. Bu narazılıq nədən ibarətdir? Bilirsiniz, ərəblər deyərkən ümumiləşdiririk məncə. Var İraq ərəbləri, var Dubai ərəbləri, əmirliklər, bunlar fərqlidirlər. Xüsusən İraq və Suriya, digər bölgələr bunların gəlmə məqsədləri siz deyən, mən deyən kimi. Yəni, nədir? Yəni, biz Ukraynaya nə məqsədlə gəliksə, onlar da bura həmin məqsədlə xanımlar düşünürlər və bizim xanımlar da heç də fikirləri bir mənalı deyil. Amma digər əmirliklərin ərəbləri xüsusən fərqlənir öz əxlaqları ilə. Yəni, məncə qarışdırmaq düz deyil. Görməli yerləri görmək istəyirlər. Xoşlarına gəlir belə Bakı. Yəni, insanların hər halda istiqanlığı xoşlarına gəlir. Biz hazırda Tarqov ərazisindəyik və burada bildiyimiz qədərinə ərəb çoxdur, düzdür? Bəli. Burada görməli nə yerlər var, o mənə maraqlıdır. Tutaq Qız Qalası falan, okey, anladıq da, yəni sırf sizcə buna görə mi gəlirlər? Tarqovun özü də yəni, belə gözəl yer, məsələn, mən İstanbulda olmuşam, orada məsələn, Bəyoğlu caddəsi belə bir caddədir, gəzirlər. Yəni, niyə maraqlıdır, binalar, tarixi binalardır. Yaxşım, səmmi olun da, yəni, gəl səmmi olar ki, bu sosial şəbəkələrdə narazılıq var ki, bəs ərəblər bizi bezdir, ən çox da qızlar ki, biz artıq çölə falan çıxa bilmirik və ərəblər bizə, yəni, sataşır. Bizim almaq istədiyimiz cavab budur, yəni. Bilmiyorum, mən burada həmişə gəlirəm, ərəblər ola bilər ki, məsə sataşır, amma, yəni, kim ki özünü... Siz rast gəlməmsiniz, rast gəlmişsiniz. Rastlaşmışam, amma hər kəsə mən bildiyim qədər sataşmırlar mənim gördüyüm qədər. Rastlaşmışsınız da, düzdür. Rastlaşmışam, amma... Rastlaşıb, bəs nə demişsiniz ərəblərə, etiraz etmişsiniz mi bununla? Etiraz etmirəm, çünki onlar elə adama rastlaşır ki, yəni bir söz deyirlər ki, hansı ki, həqiqətən bunu, yəni özləri, yəni bunu istəyirlər, belə desək, yəni. Normal sıradan vətəndaşlara, normal özünə apıran qızlara mən satışlıqlarını görməmişəm, həqiqətən. Belə bir... Deyim var, yəni qurun oduna yaş da yanır. Belə deyək, onları baxıb digər, yəni siz dediyiniz o insanlar var ki, yəni onlar bunu istəmir ki, onlara, o qızlara kimlərsə sataşsın və ərəblər sataşsın. Da elə bir hallarla rastlaşmışsın. Mən rastlaşmamışam ki, yəni normal insanlara ərəblər sataşsın. Normal qızlara, normal öz yoluna gedən qızlara ərəblər sataşmamışam, görməmişəm. Bəlkə də var, mən görməmişəm. Yəni, demək olar, tez-tez də burada gəzirəm yəni. Məncə, yəni... İnsan özü necə aparırsa, ona da münasibət elə olur. Dincəlməyə gəlirlər yəqin. Yəni, turistlərin Bakıya axını, Azərbaycan ümumiyyətlə axını yaxşıdır. Maddi cəhətdən, yəni, pul oturulur, qeyrinin nefs sektoru olaraq. Amma, yəni, mənim iş yerim bura olduğuna görə, gördüyümə görə, bizim qızlarımız o cəhətdən, yəni, istəmirəm açıqlamaq, istəmirəm onların burada olmağını. Ona görə ki, mənim özümün gözümün qabağında, yəni yaxınlaşırlar, belə heç kim də saymadan böyük, kiçik telefon verirlər, razılaşırlar. O gün mən oturmuşum, bir 20 dəqiqə oturdum, inanın ki, də nələr görmədim. Məsələn, o cəhətdən istəməzdim ki, qızlar eləyir, qızlar, bizim qızlar eləyir. Bəs ərəblər? Utanan, utancaq, mən məsələn, utanıram, həqiqətən. O sovetin vaxtında bizim kişilər gedərdilər, siz yəqin ki, uşaqsınız. Eşidərsiniz haradasa da, gedirdilər, Asiyaya gedirdilər, hara gedirdilər. Bizim kişilərin səsi oradan-buradan gəlirdi. Amma indi bizim xanımlarımız. Yəni, o bizim baş aşağı eləyirlər. Belə bir sual yaranır. Bəs xanım, tutaq ərəblər bunları görüb, digər məsəl üçün, bu, belə deyək də, dediyiniz o qızlara aid olmayan, daha tərbiyəli, daha əxlaqlı qızlara da yəni, sataşırlar, belə hallarla rastlaşmışsın. Yox, mən sataşmamışam. Mən gözümlə gördüm 3 dənə qız, 3 dənə ərəbə, yəni mənim işimə yaxındır da. Ərəbə yaxınlaşdı. Yəqin sizlə tanış olmaq olur. Yəni işləyirəm, mən yanında oturmuşam. Onlar əvvəl belə başa düşmədilər. Sonra necə ücret nömrəsi adı verdilər, aldılar. Yəni mən gördüm də, bunu gördüm. Başına yəni mən gedirəm, gəlirəm hər gün iş yerim olaraq. Görməmişəm, kiməsə yaxınlaşsınlar, sataşsınlar, eləsinlər. Bizimkilər, elə bir çıxırlar bura, axşam al verinə. Da siz də mənə baxışın, onu da üzr istəyirəm sizlə. O cəhətdən istəməzdim yəni. Azərbaycana, Bakıya niyə gəlirlər? Deməli, gəlin bu sualı heç sorğusuz cavablandırım. Ərəblər Bakıya, yəni, pul qoymağa gəlirlər, belə deyil. Başqa cür necədir?
Baku, good Frena is the Baku. Frena, sorry, you speak English. Good, also. Good. Assalamu alaikum. Baku very nice, alhamdulillah. Go Kabbala, go Cuba. And Baku very, very nice, alhamdulillah. Only people, Azerbaijan people, Azerbaijan people very nice, alhamdulillah. Sualımız belədir. Ərəblər Azərbaycana, ələ xüsus da Bakıya nəyə görə gəlirlər? Bazdığa. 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 Bu haqda düşünməmişəm. Niyə? Yəni, düşünməyə imkan yaratmayıb mı? Hər gün Tarqovada gəzəsən və ya nə vaxt Tarqovada gəzirsiniz, mərkəzi küçədir və ərəblərin burada gördüyünüz, ümumiyyətlə, nələr görürsünüz bu ərəblər? Baxmıram, həbs. Baxsam, pis baxacam, belə baxmıram. Valla, böyük ehtimalla, yəni şahid olmuşam, keçən girdim burada aptekə, iki dənə orta yaşlı dayı, ərəbdi bir dayı, gəlirlər ki, deyir, sizdə Viagra var, yəni Viagra, amma qəlbə zərər yox. Yəni, fikirəşində, yəni, optekçi də yəni, yalan olmasın, 20 manatlıq bir şey rahat 56 manata verdi. Yəni, açıq aşkar yəni budur da, yəni, nə gözləyə bilərik. Yəni, bunun üçün gəlirlər. Yəni, ölkələrindəki, yəni, qısıtlanan şeylər gəlib burada yaşamaq istəyirlər. Yəni, bir də, ay, nə bilim, pul gətirirlər, qoyurlar falan. Hə, tamam, o elə deyə. Amma biz ərəbin gətirdiyi pulu təzdən o həcc dönəmində aparıb ərəbə təzdən geri verir, öz artıqlaması ilə.